Mahmudur böcek edetlerini bu bahçılar böcek edetlerini meşhur. Burada biz 12 bölge mefatında 12 nümayende iştirak ettik. Halbuki bilirsiniz olağan saray geçmiş 80 metre. Bu real vaziyeti gösterdi ki bölgelerimizde bölge mefatının bugün problemler erken artık çoktur. Birçokları artık iller uzunluğu meşgini dayandırır, redaksiyalar yoktur, zürmezse herhalde öz peşesinden ayrılıp başka işlerle meşgul olmam mecbur olur. Ama çetinliklerimiz zaten artık çoktur, bunu herkesin bilmeye lazım. Azerbaycan Cumhurbaşkanı'nın ele diyerek ki 95 bayrağı bu paytakta toplanıp, orada burada oturanlar hamısı birbirini yaşı tanır. Ama biz bölgede çok büyük çetinliklerle yüz yüzeyiz. İnanın ki bizim sadece olarak jurnalist mesuliyetimiz ve o peşeye olan sadakatimiz sayesinde bugün o mühim gelirlerimiz var ki onlar ayaklarlar ve öz neşillerini devam ettirirler. Çok isterdim ki Mertuan Şurası bak bölge mertuatının bugünkü durumuyla, bugünkü vaziyetine daha yakından maraklansın. Elbette bize manevi destek lazım. Bizim problemlerimizin hansı bir seviyede müzakeresi lazım. İctimailəşməsi lazım. Biz bilirik ki, Mətbuat Şurası kiməsə gətirir və s. bu belə bir təşkilat deyil. Amma Mətbuat Şurası yarından problemi hansısa bir səviyyədə qaldırmaq və onun həllinə təsir eləmək imkanına malik bir təşkilat. Mən hafizə edirəm ki, Mətbuat Şurası yeni heyətdən sonra elə baxdığınız halda bölgə qəzetlərinin, bölgə mətbuatının nümayəndələrini toplasınlar. Bir geniş müzakirə aparılsın, təkliflər verilər bilməmizin mətbuatımızın, bölgə mətbuatımızın bir çəlinməsi üçün müəyyən adımlar atılsın. Diqqətinizə görə minnətdarım var. Və mən inanıram ki, belə ürəyimə damıb ki, mətbuat şurasına yaxşı bir adam seçiləcək, ürəyimə damıb dəniyini və yapışacaqlar ondan ki, xarş edirək, region mətbuatına kömək. Mən hesab edirəm ki, gözəl bir insan olacaq və mən o insanın yanına gəlib region mətbuatının dərdlərindən danışacaq. Təşəkkür edirəm.